övladlarımız sağlam görsün, sağlam baxsın, sağlam adımlasın. Eynəyi çıxardanda narahat oluram və eynəyi taxıram. Bizdə bəzən valideynlər deyir, həkim peyvənd vuruldu, daha sonra çəpləşdi. Və cəmiyyətə heç də yararlı bir övlad olmayacaq. Emil ayaqlarını heç yerə basa bilmirdi, barmaq uclarında gəzirdi. Nəticə almadığımız bir serebral ifiç forması və tipi yoxdur. Bundan sonra hər gün bir ovuc şan fıstığı yeməyi unutmayın. Mən də daxil. Mikrob nədir? Mikrob? Virus. Əgər adım, virus. Aferin sənə. Demə xəyal. Deyir, bəli. Sakitçənə deyir. Salam, həyat. Bu şənbə saat 14:50-də Space-də.